Allah'ın Görürsən. gözəl heyvanları. İlahi pərverdigar, əzəmət və qurban olum Allah. Nə gözəl heyvan yaradıbsan, nə gözəl heyvan yaradıbsan. Ay Allah. Mənim işim yox sizdən. Ay Allahın heyvanları. Hə, biz gedirik. Bir cüt bağa. Nə göyçəkdir, ilahi, nə göyçəkdir. Gör daşdan heç fərqi var. Təbiətdə bunlar adamın qabağına çıxmaq çox xoş şansı gətirir. Çox şanslar gətirir. Allahdan istəmişəm bu yaratdığı heyvanın hörmətinə. Bilirəm ki, hörməti var bu heyvanın, təbiətə çox xeyri var. La, sən da vermişəm öz əzəməti və. Baxır adam əzəməti və kef edir. Üstündən ot bitib. Bax ey bibi, bərdəkinin üstündən ot bitib bir dənə. Gəl bax ey bi. O qədər yatırdı. Hı, ilahə. Sən da vermişəm öz böyüklüyü və öz əzəməti və bu gözəl heyvanlar da çıxdı bizim qabağımıza. Allah sən da vermişəm öz böyüklüyü və işimizi rast gətir bu günləri bizim. Bizi bu qəzo qədərdən, hadisədən, ittifaqdan, mərd mazardan, pis adamdan, namərd adamdan hifz el Allah. Orada da yerimizi asan elə, ilahi pərverdigara, yerimiz asan olsun, çətinə keçməsin Allah. Bizim işimizi rast gətir Allah. Oradan ibi ilə söyünə söyünə bizə bir şey verəcəkən söyünə söyünə qayıdaq gedək səyi salim xanəvadəmizin yanına. Can sağlığı ver, ömür boyu şadlıqda, xoşluqda biz onu istifadə eləyək. Siz sağ qalın, biz də salamat, bizə dua edin. Biz də sizi özünüz bilirsiniz də çox istəyirəm. Canımsınız mənim, canım. Ola bilər əlimi çəkəm sizə mən. Yox, deyirəm qoy bir əlimi çəkim. Yox. Əlimi çəkirəm bir ünvanı heyvan. Oy, nə qəşəngdir. Düzdən bax, ilahi pərverdigara, gör nə yaradıb Allah. Sənin əzəmət və qurban olum. Baxın, bunun öz qabı var ha, öz qabı. Görürsən bunu? Mən ölüm, nə mənə bunu curlaya bilər? İnsan bunu curlaya bilər. Baxın, nə qəşəng səliqə ilə, qəşəng təmiz, əslən ayrı cür. Bax, Allah deyirsən üstündə nəqqaşi eləyib. İlahi pərverdigar, əzəməti və qurban olum, əzəməti və. Gedək deyir də bu işimi görün. Ya siz sağ qalın, hələlik.